Hər vaxtınız xeyir olsun. Satışa yeni həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşmə yeri Sabunçu rayon Məştağa qəsəbəsidir. Məmmədiyarov dairəsinə yaxın məsafədədir. Ətrafda tam yaşayışdır. Evdə hal-hazırda tamamlama işləri gedir. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Bura eyvanı. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Pol laminatdır. Girişdə sağ tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Sağ tərəfdə də bir otaq. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə solda isə mətbəx. Mətbəxdən də eyvana çıxış var. Yerləşmə yeri Sabunçu rayon Məştağa qəsəbəsidir. Məmmədiyarov dairəsinə yaxın məsafədədir. Qiymət 105 min manat. Real alıcıya endirim mümkün. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.